Hörmətli izləyicilərimiz, bu günləri Biləcərdə Məlik Aslanov küçəsində belə bir sot yarımın içində bir maşınlıq belə həyətidir, paket kirişadır, kürsülüdür. Bu kondisioner qalacaq, kombisidir. Daxil olaq evin içərisinə. Burada sağda mətbəxidir. Bura bir yataq otağıdır. Təmirli evdir. Burada bir yataq otağı. Burada qonaq otağıdır. Evin sənədi bələdiyyədir. 2004-ün qərarıdır. Arxivində var. Start qiymət 67 min manata deyilir. Real alıcıya endirim olacaq. Kimə maraqlı olsa səhifədə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Tez bir zamanda satışına kömək eləyək. Sağ olun.